Hoş gördük. Saz söz akşamı bugün yine Dastan Karvanı'yla gelip size konak olmağa. Elbette ki zaman zaman müxtelif dastanlarımızı size təqdim edirik. Yaxın zamanlarda Abbas Gülgəz dastanını da eşitdiniz, duydunuz ve gördünüz ki hansı möhtəşəmlikdə dastanlarımız hələ də yaşayır ve inşallah bundan sonra da qərinələr boyu öz yolunu devam elətdirəcək. Bugün yine başka bir dastanımızı, çok urvatlı bir dastanı. Nəcəf Xan və Pərizad və yaxud Nəcəf və Pərizad dastanını sizə təqdim eləyəcəyik. Bu dastan da öz mahiyyəti etibarından orta çağlara bağlıdır. Şah Abbas dönəminə bağlı bir dastandır. Onun içərisində baş verən hadisələr bir xeyli dərəcədə, həyatı bir xeyli dərəcədə rəmzi, məcazi və əfsanəvi meyilləri olan bir dastandır. Onu zaman içərisində siz dinleyip göreceksiniz. Mən bugün dəvət eləmişəm burada Tovuzelindən ustad aşığımız Məmməd Bozalqanlı və onunla bərabər gələn yenə Tovuzelindən gəlmiş ustad balabançımız fəxri mədəniyyət işçisi Firudin Süleymanov və ən nəhayət bizim istedadlı gənc aşığımız hamımıza ümid verən, qürur verən Əli Kəlbəcərli, Əli Pənahoğlu buradadır. Niyə mən bu Kəlbəcəri və Tovuzu qeyd elədim? Tarixən Tovuz və Kəlbəcər aşıqları adətən bir yerdə olardılar və yaxın zamanlara qədər Kəlbəcərdə, Tovuzda bir yerdə Kəlbəcər və Tovuz aşıqları toylar eləyərdilər. Yaxın münasibətləri var idi. O ənənə bugün də yaşayır və Kəlbəcərimiz də yerinə gəlibdir. İnşallah Tovuz aşıqları Kəlbəcərdə, Kəlbəcər aşıqları da Tovuzda bir yerdə yenidən qaynayıb qovuşacaqlar və öz dastan məharətlərini təqdim eləyəcəklər. Mən istəyirəm bugün ustad aşığımız, həqiqətən dastançılıqda çox özünə məxsus yer alan Məmməd Bozalqanlı, mənim də çox güvəndiyim Əli Pənahoğlu ilə birlikdə meydanı əlinə götürsün və bu gözəl dastanı, Nəcəf və Pərizad dastanını təqdim eləsin. Çünki bu dastanın kökləri çox dərin qatlara gedir. Burada əfsanəvi məqamlar da var. Təsəvvüfü məqamlar da var, dərviş obrazı da var, alma obrazı da var. Ən müxtəlif başlanğıcdan görəcəksiniz. Sonra müxtəlif hadisələr baş verəcək. Nəcəfin tutalım ki, tilsimə düşməsi və s. sehirli nağıllardan gələn tərəflər də var. Onu da deyim ki, bu nağılın və bu dastanın bir çox cəhətdən Türkmən baxçılarının repertuarında yer oldu. Onlar Nəcəf Xan dastanı deyərlər. Eləcə də Təbriz Qaradağ və Anadolu aşıqlarında da geniş yayılmış. Çox əhatəli bir dastandır. Aşığımız onu əlbəttə ki, əvvəllər mən görmüşəm, ustad aşıqlar bir neçə gün danışırdılar. Amma elə imkan yoxdur. Bugün və yəqin ki, növbəti verilişimizdə dastanın davamı olacaq. Aşığımız onu təqdim eləyəcək. Yəni, əslində çox söhbət eləməyə ehtiyac yoxdur. Meydanı sizə buraxırıq ki, qoy aşığımız öz dastançılıq məharətinlə göstərsin görək nə yerdə dişləri. Meydan sizindir. Mənim əzlərim, adətən dastan başlayanda statnama deyilər. Bizim çox statnamalar deməyə imkanımız var, ancaq bugün sazımız haqqında olan bir statnama deyil. Səni bəyənməyən, ay mələk sazım, 40 zatından mayası yoxdur. Əməli əl verir şərə şeytana, könlündə bir Quran ayəsi yoxdur. Nəyimə lazımdır soyum deyənlər? Təki pul paradan doyum deyənlər, sazı bir qırağa qoyun deyənlər, kökündən uzaqdır, niyəsi yoxdur. Yağlar tanıyır bu yavuz eli. Kimdir? Təbriz, Şirvan, Yatovuz eli. Sazına sahib çıxay oğuz eli, sazın səndən başqa niyəsi yoxdur. Bəli, qulunuza ərz eləyim, İsfahan şəhərində Şıx oğlu Şah Abbasdan. Şoğlu Şah Abbasın Məhəmməd adında bəzirganı var idi. Hörmət olaraq ona Əziz Bəzirgan deyə çağırardı. Məhəmməd Bəzirganın varı dövləti başından aşırdı. Ancaq onun bir sınıq yeri var idi ki, evladı olmurdu. Günlərin bir günü İsfahanla İstanbul arasında bu ticarətlə məşğul olan böyük Bəzirgan gəlib bir gün Alxaz Çəmən deyilən bir yerə mənzilə çatdı.
Adətən burada gələn kərvanların dayanması üçün səmitli yer var idi. Çadırlar quruldu. Bu vaxtı bunlardan bir az aralı gəlib bir kərvan da düşdü. Məhəmməd Bəzirgan dedi, gedin görün o gələn kərvan hardandır, adı nədir, vaxtı olsa deyin ki, Məhəmməd Bəzirgan sizi çağırır, gəlsin tanış olaq, bir qısma çörək kəsək. Bəli, mən məzdərim, bu isə Bəzirgan, İstanbullu Bəzirgan, Əhməd Bəzirgan idi. Əhməd Bəzirgan gəldi, daxil oldu, görüşdülər. Məhəmməd Bəzirgan dedi, Əhməd Bəzirgan, dünya varından, evladdan nəyin var? Dedi, dünya varından heç bir kəm-kəsirim yoxdur. Varım dövlətim var, çoxdur, həm evladım yoxdur. Məhəmməd Bəzirgan gördü ki, bu da eyni olaraq bunu dərddədi. İçərisindən bir sızıltı qovdu. Bunlar bir qədər söhbət eləmişdilər, qəsidə oxuya-oxuya bir dərviş çadıra daxil oldu. Elə gözəl oxuyurdu ki, bunun belə gözəl oxumağına baxan bu bəzirganlar hərəsi bir qızıl pul təhlif elədi. Abbasının, yəni qiymətli bir pul təhlif elədi. Bu vaxtı dərviş dedi, mən pay verən dərvişəm. Mən pay alan dərviş deyiləm. Məhəmməd Bəzirgan dedi, üzüğündən nur tökülür. Özünün də elə pay verən dərviş oxşuyursan. Buyur, bizə təhlif elə görək, nə pay verəcəksən? Çıxartdı, bir alma çıxartdı mənim əzlərim. Almanın bir üzü lalədən qırmızı, o birisi üzü isə süddən arı idi. Bunun hər bir tərəfi bir evladı xatırladırdı. Biri oğlan, biri isə qız nümayəndəsi. Deyərlər ki, dedi bu almanı aranızda bölərsiniz. Öz həyat yoldaşınızdan aparıb, bunu bölüb yersiniz. Vaxt gələcək, sizə evlat qismət olacaq. Amma hasının oğlan, hasının qız olduğunu deməyəcəm. Ona görə ki, aranızda mübahisə düşər. Vaxt gələcək, o evlatları görüşdürmək sizin borcunuzdur. Əgər görüşdürməsəniz, günaha batarsınız. Deyib dərviş qeybə çəkildi. Mənim əzlərim, bunlar belə qərara gəldilər ki, bizim apardığımız mal, yəni İsfahandan gedən İstanbulda yaxşı qiymətə gedir, İstanbuldan gələn mal isə İsfahanda. Dedi, gəl mallarımızı əvəzləşdirək. Kimin də malı artıq olsa, onu pulla onun haqqını ödəsin. Razılaşdılar. Bəlkə dedi, Allahın verdiyi bizə qismətdir ki, belə yaxşıdır. Mənim əzlərim, razılaşdılar, almanı bölüb aparıb getməkdə oldular. Amma bunlar burada siqə qardaş oldular. Söz verdilər bir-birinə. Ayrıldı hər kəs öz evinə getməkdə olsun. O vaxt ki, Məhəmməd Bəzirgan gəldi, çatdı evinə. Həyat yoldaşı dedi, Məhəmməd Bəzirgan, çox səfərlərdən gəlirdin. Amma səndən belə gözəl ətir gəlmirdi. Bu nə ətirdi? Almanı çıxartdı. Dedi, bu almanın ətiridir ki, bu almanı biz tam eləyib yiyəndən sonra Allahın qismətidir, bizim evladımız olacaq. Eləcə də Əhməd Bəzirgan öz həyat yoldaşından almanı bolub yedilər. Vaxt gəldi ki, bunların bir, hərəsinin bir evladı oldu. Məhəmməd Bəzirganın bir oğlu oldu. Əhməd Bəzirganın da bir qızı oldu. Bir çox qarılar, bir çox ad qoyanlar bu ad qoyma mərasiminə gəldilər. Hərə bir ad dedi. Biri dedi, qoy ömrü uzun olsun, möhkəm olsun, daş dəmir qoydu. Bir Allah verdi, qoydu. Amma bir adam çıxıb dedi, mən bu oğlanın adını qoyuram Nəcəf xan. Razılaşdılar, Nəcəf xan bunun adı qoyuldu. Gələn adamların hamısına xələt verilib, mənim əzlərim yola salınıb getməkdə olsunlar. Eləcə də Əhməd Bəzirganın qızının adını Pərzad xanım qoydular. Bax, gəldi,
Günbəgünlə böyüyən Nəcəf xan 7 yaşına çatmışdı. Ona kimi Məhəmməd Bəzirgan dünyasını dəyişdi. 7 yaşından sonra mədrəsəyə davam edib oxumağa gedən Nəcəf xan böyüyüb mənim əzlərim gəldi çatdı 18 yaşına 18 il təhsil aldı. Artıq savadlı bir gözəl gənc idi. İşləməyə həvəsinə düşmüşdü. Dedi ana, mən istəyirəm atamın nə vəzifəsi olub onu davam eləyəm. Anası isə oğlunun qürbət elə getməyinə narazı idi. Çünki ata yox idi, ana isə istəmirdi ki, uzaqlarda olsun oğlun əl çatmasın. Dedi oğul, mən sənin vəzifə təyin eləmək üçün Şah Abbasın yanına göndərəcəm. Gedərsən o səni hansı istiqamətə, nə təhlif elə sonuna gedərsən. Gəldi, Şah Abbasın qəbuluna, ədəblə baş əydi, kim olduğunu çatdırdı. Dedi, bəli, sən mənim əziz Bəzirganım, dostum olan Məhəmməd Bəzirganın evladısan. Elə atanın sənətini davam elə, sənə xəzinədən pul və çoxlu köməkçilər ayrılacaqdır. Bu işə davam eləyərsən, vidalaşıb gəlməkdə olsun, gəldi anasının yanına. Ana, məni atamın vəzifəsinə təklif elədi Şah Abbas. İndi deyə bilərsənmi, atamın o qürbət ellərə gedəndə, o İstanbula gedəndə dostlarından kim vardı? Dedi oğul, İstanbulda atanın Əhməd Bəzirgan adında bir siqə qardaşı ol. Getsən, işdə tapsan, bilcənən o sənin əmin. Mənim əzlərim, karvan gəldi, aşıq dili yürək olar, çatdılar İstanbul şəhərinə. Elə ki, karvan yerləşdi, çadırlar quruldu, eşit Əhməd Bəzirganla. Əhməd Bəzirgan artıq ahıl yaşlarındaydı. Bəlkə də səhsəni keçirmişdi. Hasayla gəldi, gələn karvanlara baş çəkirdi ki, görəsən, İsfahandan gələnlərdən mənim dostum Məhəmməd Bəzirganından bir xəbər olan varmı? Gəldi soruşanda, bu cavanlardan biri dedi, əmi, sənin dediyin o Məhəmməd Bəzirgan dünyasını dəyişib. Onun oğlu isə bizim başçımız, baş Bəzirganımızdır. Çadırı odur. Gedib tanış olub, örgənə bilərsən. Gəldi içəri daxil oldu. Bağrına bastı. Dedi, oğul, mən sənin siqə qardaşımı olursam, mən sənin əminəm. İndi nə qədər burada karvan əhli var, hamınızı nə qədər qalsanız, onu yerləşdirməyə mənim imkanım var. Bunların nə qədər ki, karvan əhli vardı, bunları yerləşdirdilər. Eşit mənim əzlərim Pərzad xanımla. Çox çeşmədi. Pərzad xanım fikirləşdi ki, axı, atamın bir siqə qardaşının oğlu gəlib, Nəcəf xan. Gedin bir ona xoş gəldin eləyim. Gəldi. Nəcəf xanı görən kim bir könüldən, min könüldən münaşıq oldu. Dedi, ya Rəbbim, mənim başım batsın. Mən niyə gecikmişəm? Axı, bu mənim can paramdır. Nəcəf xan da Pərzad xanımı görən kimi bir könüldən, min könüldən münaşıq oldu. Dedi, elə mənim qismətim bu, iki cavan. Dedi, gəl, bu oğlanın İstanbul şəhərində bizim xanlıqda qalmaq üçün ona bir təhlif elə, gör, bəlkə onu burada saxlaya bildin. Bir Nəcəfi havasından görək necə dedi bizdə yaşdan nəşad olsun hə. Lan
Başına döndüyüm xan əmim oğlu. Gəl getmə, gəl getmə, qal bizim xanda. Lalə tək sinəmi eyləmə dağlı. Sənin məhəbbətin var Şirincanda. Görək, Necəf necə deyir bizdə yeşidənlər şad olsun. Başına döndüm xanəmim qızım, başına döndüm xanəmim qızım. Gəl gedək, gəl gedək qalismahanda. Gəl gedək, gəl gedək qalismahanda. Eşkına ateşine yandırma bizi, eşkına ateşine yandırma bizi. Alma şirini yolur hınarı sıvahanda, alma şirini yolur hınarı sıvahanda. Az başına döndüyüm xanamım qızı, gəl gedək, gəl gedək qal İsfahanda. Eşkin ateşinə yandırma bizi, az alma şirin olur nan İsfahanda. Dedi gəl orta bəndə öz gözəlliyini Pərzat xanım deyir ki, buna bildir, bəlkə bunun da gözəlliyini deyir ki, biz birimizə layiqiq, əgər imkanın varsa qal cinan. Senin elinden ne zamanı? Oy birey yağa bulan yerler içmişem canım. Ağa bulan yerler içmişem canım. Benim tek gözelden aldın enkanım. Benim tek gözelden aldın. Gözlüm soyan bulur nişanım. Gözlüm soyan bulur nişanım. Hiç oğlan görmedim yar seye nişanım. Hiç oğlan görmedim yar seye nişanım. Ağamın elinden içmişəm camı, mənim tək gözəldən al yınan kəmi. Çünki Pərzat xanım atası Əhmədlə o ətraflarda gedib çox gəzmişdi, savadı var idi. Mənim tək gözəldən al yınan kəmi, gəzdim İstanbulu, Rumu, Şamı. Heç oğlan görmədim yar sən nişəndə. Əbələ şamam əbəsilərlər torpana içində, qızıl gülbəsilərlər yarpana içində.
Çiçeklerler yarpar içinde. Alt üstüne yarpar o tavuğun içinde. Alt üstüne yarpar o tavuğun içinde. Gel olmak kurbayın yarın. Gel olmak kurbayın yarın. Şamamat tağ da torpaqda böyür. Ama kafiye için çok güzeldi. Şamama beslerler, gör torpaq neler yetiştirir. Torpaq içinde. Kızıl gül beslerler yarpaq içinde. Alt üstü lampalı otak içinde. Gel ola kol boyun yar İsfahan'da. Çaparsan bir beş gün samandını çaparsan ben de koruyup sılık çöldüm yaparsan ben de koruyup sılık çöldüm yaparsan keyden olsanım ben perzadı yaparsanım Şeyden olsan yandan perzatını yaparsan Eğer ki kalmadın yardım Zikavda ben Eşkin semendini minif çaparsan, ben ne olsak sınık çöllüm yaparsan. Eğer geçsen ben perzadı aparsan, indi şey kalmadın yar bizim handa. Dedi gel denen, bunun da cevabını vercinen. Ne cefalsın ey gadasın ey perzadını Tercini kıl şamaşına yadını Tercini kıl şamaşına yadını İndi bildim beyimden ay ay muradın Gel gedeyim atla bin alayım subhanallah Gel gedeyim atla bin alayım subhanallah Necef alsın gadasını perzadın Tercini kılmış ha maşnanın yadın İndi bildim rayından muradın Gel gedeyim mətləbin al İsfahanda Bu vaxtı mənim əzlərim Perzat xanım gördü ki, bunun burada qalmaq imkanı yoxdur. Çünki Necaf xan qala bilməzdi, ata rəhmətə getmişdi, ana onun yolunu gözləyirdi. Buradan ayrılıb evə gedən Perzat fikrini anasına, atasına çatdırmaq üçün getdi. Anası gördü qız, elə bil havalanıb. Qızım, mən səni suya buyururam, duz gətirirsən, çörəyə buyururam, gedib odun gətirirsən. Ağız, yoksa gettin konağa aşık mı oldun? Dedi gel burada. Bir cüre sazı var idi. Adeten Müslüman dünyasının, Türk dünyasının evde divarda sazı olardı benim əzlərim. Kız ise öz sinesine yaraşan bir cüre sazı vardı. Aldı görəş Perzat hanım.
Bir Koroğlu dübeytindən anasına fikrini necə çatdırdı? Sana kurban edeyim anam, aman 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 aman, sana ceylanım kalmaya kalın. Yardan ötüm ben ağlarım, yardan ötüm ben ağlarım. Canım ana, gözüm ana, yardan ötürüm ben ağlarım. Sana kurban özüm ana, yardan ötürüm ben ağlarım. Kız nedir danıştığın senin? Dedene diyerim sen öldürer. Keşke dedem derdim kana. El batırmaz na hakkana. Ana Necef gedir İsfahan'a yerden oturma ağlara. Yardan ötürmen ağlar ama kadar kalın. Sese bu cehle Ahmet Bezircan geldi içeri keçdi. Ay kişi dedi, bu kızını öldür. Necef Xan'a koşulup İsfahan'a gitmek istiyor. Arvat çok acab eləyir, çok düz eləyir. Bizim əhdi peymanımız var. Mən söz vermişəm, sözümə də əməl eləməliyəm. Kız böyüdükçə müşk əmbər kimi onun ətrafa yayılır. Əgər mən bunları bir-birinə qovuşdurmasam günaha bataram. Mənim əzlərim. Kısa sözlə bir neçə gün, bir həftəyə qədər toy çalındı. Pərzət xanımı Necəfə verdilər. Elə ki gəldi, karvan düzəldi. Yola düşmək məqamında atasından, anasından ayrılan Pərzət xanım gerek burada, ben de gedar oldum gurbet ellere. Hak böyle yazıftı yazımı benim. Bunu ise bir Mirza Canı havasından. Mən də gedər oldum qurbət ellərə. Haq belə yazıbdı yazım mənim. Atam yox, anam yox qurbət ölkədə. Kim çəkəcək iş fənazım? Kızım görürsəmi? Gəl səni qoymayım getməyə. Ana, yara söz vermişəm qala bilmərəm. Yarı eşq oduna sala bilmərəm. Özgələrlə dərdi belə bilmərəm. Daha görməzsin üzüm məni.
düşmüşəm ey mən də bu darda. Pərdadan düşmüşəm mən də bu darda. Hey şoför düşməsin ey mən düşən darda. Necəf xanlama yaydım şərməndə. Heç kim izləməsin bizimi. Pərzadam düşmüşəm mən də bu dərdə. Heç kafir düşməsin mən düşən dərdə. Necəf xandan olmayaydım şərməndə. Heç kim izləməsin izin mən. Yola düşüb getmək zamanında anasının bir tilisim kitabı var idi. Qızını çəkdi öz otağına, bu tilisim kitabını bunun köynəyinin altından sinəsinin üstünə yerləşdirdi. Qızım, gedirsən, Necəf xandan da qoçaq oğlanlar var. Bu tilisim kitabına kim toxunsa o tilisimə düşəcək. Görək buradan belə Əli gözəl aşığımız, bizim cavan aşığımız davam eləsin. Görək burada nələr deyildi. Bəli əzizlərim, tilisim kitabını anası qızın köynəyinin altına qoydu. Bəli, oydu ki, amma Nəcəf xan bilmirdi ki, qızın sinəsində tilsim kitabı var. Oydu ki, bunlar halal ümbət eləyib yola düşdülər. Gəldilər, Alxaz Çəmənliyi adlı yerdə gecələməli oldular. Bəli, bu zaman ərzində Nəcəf xan qızı heç dindirib danışdırmırdı. Dedi, birdən qız məndən inciyər, gedər danışar ki, heç evlərinə qədər məni qonaq eləmədi. Amma o qərara gəldi ki, neçə gündür mən bunu dindirmirəm. Onda da deyər ki, bunun məndə ürəyi mi yoxdur, məndə könlü mü yoxdur? Durum gedim Pərzad xanımın sadrına. Bəli, oydu ki, üst tutdu Pərzad xanımın sadrına. Gəldi gördü Pərzad xanım mışıl-mışıl yatıb. Qıymadı bunu oyatsın, öz zərli zibasın, papağın, paltarın bir qırağa qoyub, dirsəkləndi qızın yanında. Bəli, əlini qıza toxunduranda qızın sinəsində tilsim kitabı var idi. Kitab oldu bir göyərçin, Pərzad xanım donunda Nəcəf xanın gözünə göründü. Dedi, oğlan, mən getdim, sən də gəl. Bəli, Nəcəf xan düşdü bu kitabın dalına. Getdi tilsim dağında, yarıdan aşağı daş, yarıdan yuxarı insan qaldı. Sizə kimdən xəbər verim, Pərzad xanımdan? Gecənin bir yarısıydı. Pərzad xanım oyandı ki, yanında bir kişi libası var. O saat tanıdı ki, Nəcəf xanın libasıdır. Əlini sinəsinə atanda gördü, kitab yoxdur. Dedi, anamın evi tikilsin. Mənə yaman gün ağladı. Bildi ki, Nəcəf xan tilsimə düşüb. Oydu ki, fikirləşdi ki, Nəcəf xanın libasını geyinim, papağın başıma qoyum. Adımı da qoyum Nəcəf xan. Kərvana hay salım. Durun, Pərzad xanım yoxdur. Orada bir şey yoxdur. Bəli, əzizlərim. Burada üst paltarın geyinib, papağı başına qoyanda ürəyində bir neçə qətər söz var idi. Burada görək, ay usta, sizin gedəcəyiniz havayla nə oxuyur, biz deyək, siz şad olun. Burada elə ki, ayıldı gördü ki, yanındakı Necəfin paltarıdır. Paltarı geyinə-geyinə, burada görək, bu havanı da bir Hüseyni havasından deyək. Sevdim feryayı, deldi bu yaldım.
Cavan sevdim, fərəhləndim, ucaldım. Getdi cavan gözüm ağları qaldı. Özüm dərdə saldım, vaxtsız qocaldım. Çəkdi sinəm üstə dağları qaldı. Əynimə geymişəm yarın libasın. Üstündən quruşadım zəri zibasın. Uşdu, getdi, qoydu dövlət xanasını. Yaxşı deyib külmə, çağları qaldı. Fəstəyin uçurub, müşəm gəyərkən Bacan səhr yəngəy, mən Allah vəkin, mən Allah vəkin Pəllət çülay, hərtən ey, qəbri qeylər saçın Fəstən uçurmuşam göyərçin, o cadı sehriyə mən ollam laçın. Pərzat küla haftan qər qeylər saçın, getdi Necəf, solu sağları qaldı, dedi mən buraya gələndə özümlə iki qarabaş gətirmişəm. Mən paltarı geyinim, karvanı başsız qoymaq olmaz. Mən Necəfi də axtarmalıyam. Ona görə getdi birinci Saqinin çadırına. Astaca, indi burada bir baş dübeyti ilə görək. Bu Saqiri necə ayıqdı? Saqi qalxın buna necədir? Gəldi, içəri daxil oldu, bu sözü eşidən kim qaldı? Necəf xan, ayıb deyilmi? Sən gecənin bu vaxtında mənim çadırıma gəlibsən. Əgər Pərzət xanımın çadırını axtarsansa, buradan anır ki çadırlardadır. Gördü, bu heç tanımadı. Dedi, bəli, bunlar məni tanımadısa, burada karvan əhlini heç bir onsuz da mən tanımır. Dedi, indi gəl, keç Pər xanım çadırına. Nə yatımırsan, Pər xanım? Qanlı yaş tökər gir yanım. Əldən getdi intizarım. Az bağlaram, qara vaxtıdır. Bülbül ki leylidir xardan
Kardan kurtarmadım intizardan. Öyle ki gördü Pər xanımdan bunu tanımadı. Dedi ha çok yaxşı oldu. Öyle ki kaldı o yere ki bütün karvan əhline haber verilmeli ki demezsen mi? Bəli Pərzad xanım çadırında yoktu. Ağa qatdı hamısı. Məşəllər yandırdılar. Gecə səhərə qədər axtardılar. O yer kalmadı, o çöşek kalmadı, o yer kalmadı, çol-çöz şubu hardolar. Tapa bilmediler. Mənim əzlərim, bir de baktı, sen düşündüğünü düşün, gör fələh nə düşünür. Gördü ki, bu tərəfdən qarabaşlar sığal çəkirlər. Ama bu sığal o sığaldan deyil. Biz Pərzad xanımdan geri kalan gözəliyimi bizleri alıp, niye Necəf Xan yoluna devam eyləmir? Dedi vay benim halıma. Gel burada bir təcni savasından. Səba dost sülfünə şahane çəkəndə. Yaylar gerdən ayıblar bunlar. Yedi belə sarı sarı derdi kalmayı belə şahane tutup destin dağıdıp tellerin ay bular bular a belə her kim ki sizi giderdi ay ay lala gelen lehidlası ya İnşallah mətləb nay bular bular. Səma dost sülfünə şana çəkəndə yaylar gərdənə ay bular bular. Hər kim ki sıdqınla dilək diləsə inşallah mətləb nay bular bular. Sərrafın dəstində nə danə dedim? Murgu dahanında nə danə dedim? Dərdimi dərd bilməz nə danə dedim? Anlamaz başını, ay bunlar bunları. Əbələ bu dert bu gəməyi benim canımda kaldı. Saraldı heyma təşkü, rəngim soldu. Deseler Necəfin ey kim derde saldı, onda değersin ay bular bular. Deseler Necəfin ay bela kim derde saldı, onda değersin ay bular bular. Bu dert, bu gam benim canımda kaldı. Saraldı heyva tək, gül rəngim soldu. Deseler Necəfi kim dərdə saldı, onu da deyersiniz ay bular bular. Mənim əzlərim. Ona kimi kervanın sağından solundan dediler. Necəf xan, artık getməyin vaxtı çatıb. Bu zaman kervan yola düşmək məqamına gələnə qədər Pərzad xanım bir namə yazdı. Hər halda karvanından gedən adam sonra gəlib onu axtaranda ocaq taşının altına qoyulan naməyə baxardı. Bir namə yazdı ocaq taşının altına qoyub görək buradan belə gedəndə nə yazıb qoydu? Bir köş getdi dərvişi havasından. Görək necə dedi? Biz də yaşın aşad olsun.
başına döndüğüm o derdin al bey bele yar vefa der ele ben sen huzuruna dey dağdar oldum. Oy lele ben kimin ey bele bir ağrılar kümdüm. Dolandım dünyanın sen yandarım. Amel hemen mümkün değilim. Aman yedan oy değil ay değil ay değil ay değil ay değil. Solamam ay değil ay değil ay değil. Öyle dolandım gün yarına sergen darım. Başına döndüğüm yer vefadar. Ben senin ucundan dağdar oldum. Mecnun'un kimi viraneler üçüncünde. Dolandım çölleri sergen dar oldum. Başa açmadım öz dediğim sözümle. Ağlamaktan kan yaş gelir gözümle. Herden bir de ağ alırım özümle. Yanım eş kadına semender oldum. Çim yarın adım aman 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 aman. Böyle perza değdim ey Necef koydum adımı. Geldim İsfahan'dan ey dar ey böyle perza değdim ey. Necef koydum adım. Gelip İsfahan'dan ey darım. Nameni yazdı koydu. Kervan yola şu İsfahan'a gitmekte olsun. Ay üstad var olasan. Ama işi ele yere getirdin ki hamı kaldı intizarda. Kervan gitmektedir. Necef de daşa dönüp sehirli tilsimin içerisindedir. Daş vəziyyətindədir, yarım daş vəziyyətindədir, gözü yoldadır. Xanım da gedir naməlum bir məkana. İnşallah bundan sonra nələr olacaq? Yəqin ki, xoş məqamlar da gələcək. Amma intizarımız bu yerdə, o nöqtədədir ki, iş xeyli dərəcədə mürəkkəbləşibdir. Bundan sonra artıq dastanın növbəti həftə olan hissəsində tilsim də açılar, yollar da açılar. Aşıqların yolları və salları da gerçəkləşmiş olar. O qalır gələn səfərə. Mən təşəkkür edirəm hamınıza. Gələn həftə yenidən görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.